Dekabrın 9-da saat 11 radələrində özlərini Çınar Park MMC-nin işçiləri və Qarabağ qaziləri kimi təqdim edən bir qrup şəxs Yasamal rayon bələdiyyəsinin inzibati binasına daxil olub, bələdiyyə ilə MMC arasında bağlanmış müqavilənin vaxtından əvvəl ləğv edilməsinə etiraz edərək, inzibati binanın otaqlarında dağıntılar törədib və bələdiyyənin iki üzvünü döyərək onlara xəsarətlər yetiriblər. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov bildirib. Onun sözlərinə görə, faktla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, müvafiq ekspertizalar təyin olunub və iş üzrə istintak hərəkətlər aparılır.